Salam hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natəvan Abbaslıdır. Vətən müharibəsində şəhid olmuş çox sayda hərbiçimizin məzarının su basması ilə bağlı yaranmış problem ölkədə geniş əks-səda doğurub. Müdafiə Nazirliyi və digər dövlət qurumlarının bu problemə görə məsuliyyətdən yayınmaq cəhdləri isə yaranmış narazılığı daha da artırır. Mövzu ilə bağlı Yeni Çağa danışan Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev hökuməti bu problemi ən qısa müddətdə həll etməyə çağırıb. Stat. Təəssüflər olsun ki, müharibə bitəndən sonra şəhidə də, qaziyə də döyüşən əskərə də münasibət yenə qəbul edilməz şəkil alıb. Bunun nəticəsidir ki, heç kim məsuliyyət daşımaq istəmir. Yasamal rayon icra hakimiyyəti deyir, bizlik deyil, Müdafiə Nazirliyinin problemidir. Müdafiə Nazirliyi də məsuliyyəti başqa qurumun üstünə atır. Beləcə şəhid ailələri bu qurumların arasında qalıblar. Əslində isə o problem yarandığı saatda da həll olunmalı idi. Şəhid ailələri ilə belə davranmaq olmaz. Azərbaycan hakimiyyətini dərhal bu məsələni həll etməyə çağırıram. Ölkədə əlavə gərginlik yaratmağa ehtiyac yoxdur. Bu nə dövlətin, nə də hakimiyyətin mənafeyinə uyğun gəlir. Statın sonu. Qarabağdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzi fəaliyyətə başlayır. Qarabağda atəşkəsə nəzarət edəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzi fəaliyyətə başlayır. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd edilir. Dağlı Qarabağ zonasındakı atəşkəsə və bütün hərbi əməliyyatlara nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzinin tərkibində fəaliyyət göstərəcək Rusiya hərbçiləri atəşkəs rejiminə nəzarəti birgə şəkildə yerinə yetirmək üçün təlim keçir və Azərbaycana getməyə hazırlaşırlar. Təlim zamanı hərbi qulluqçular birgə mərkəzin quruluşunu, məqsədini, vəzifələrini və funksiyalarını, işinin təşkili qaydasını, habelə ərazilərində tapşırıqların yerinə yetirilməli olduğu ölkənin mədəniyyətini, ənənələrini və xüsusiyyətlərini öyrənir. Rusiya və Türkiyənin bərabər əsasda təmsil olduğu birgə monitoring mərkəzinin heyəti vəziyyətin monitoringini, həmçinin atəşkəsə pilotsuz uçuş aparatları vasitəsilə nəzarəti yerinə yetirəcək. Bakıda qan donduran cinayət hadisəsi baş verib. Belə ki, yanvarın 27-sində saat 01 radələrində Nəsimi rayonu 4-cü mikrorayon Əli Əskər İskəndərov küçəsində məişət tullantılarının atılması üçün nəzərdə tutulmuş sivil qutularında 4 ədəd kisədə və 1 ədəd selofan torbada doğranmış vəziyyətdə naməlum qadın meyidinin hissələrinin aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Nəsimi rayon prokurorluğundan saytımıza verilən məlumata görə cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda prokurorluq və polis əməkdaşları tərəfindən zərər çəkmişin şəxsiyyətinin müəyyən edilməsi, cinayəti törətmiş şəxs və ya şəxslərin müəyyən edilərək tutulub istintaqa cəlb edilməsi istiqamətində intensiv və zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir. Fevralın 1-dən tədris qismən bərpa edildikdən sonra sinif üzrə yoluxma halı baş verərsə, bu halda həmin sinif distant təhsil formasına keçəcək. Bunu Təhsil Nazirliyinin Ümumi və Məktəbə qədər Təhsil Şöbəsinin müdiri Vəfa Yaqublu media nümayəndələri üçün keçirilən tədrisin ənənəvi formasının bərpası mövzusunda onlayn seminarda çıxışı zamanı deyib. Onun sözlərinə görə, yoluxma ilə bağlı görüləcək tədbir onun miqyasından asılıdır. Bununla bağlı normativlər var. Sinif üzrə yoluxma olduqda, sinif məktəb üzrə yoluxma olduqda məktəb distant formaya keçəcək. Təcili toy edib evlənmək lazımdır. Pandemiyanı gözləmək lazım deyil. Virusun biri qutarıb, o birisi başlayır. Sadəcə olaraq yeni toy modeli olmalıdır. Sosioloq Əhməd Qəşəmoğlu gənclərə çağırış edərək bildirib ki, toy etmək mümkündür. Heç kim nigahı qadağan etməyib. Nigahınızı kəstirin, ailənizi qurun. Amma insanlar bunu etmirlər, çünki təmtaraqlı toy etmək niyyətindədirlər. Həm də ən əsası budur ki, vaxtı ilə gedib toylara pul salıblar, indi də o pulları yığmaq istəyirlər. Buna görə də pandemiyanın sona çatmasını gözləyirlər. Amma o cür toylar bir də olmayacaq, bunu bir dəfəlik bilmək lazımdır. Əgər toylar bu qədər ləngisə, nəticə yaxşı olmayacaq. Ölkədə doğulan uşaqların da sayı azalacaq. Nişanlı gənclər arasında ayrılıqlar da mümkündür. Bugün 11 il əvvəl avtomobil qəzasında faciəvi şəkildə həlak olan Milli Yol qəzetinin və Poligon İnformasiya Agentliyinin təsisçisi və baş redaktoru Şahin Ağabəylinin doğum günüdür.
2010-cu il oktyabrın 27-sində Bakı Astara magistralında ağır yol qəzasında dünyasını dəyişib o. Şahin Ağabəyli evli idi, bir evladı yadigar qalıb. Bir insanın böyüklüyü həm də onun vəfatından sonra necə xatırlanmasından bilinir. Mərhum Şahin Ağabəyli təkcə dostları, yaxınları üçün deyil, eləcə də mətbuat üçün ağır itkidir. Qeyd edək ki, Şahin Ağabəyli yaşasaydı, bugün 45 yaşını qeyd edəcəkdi. Allah rəhmət eləsin. Bugün necə çatdıracaqlarımız bunlar idi. Sabah eyni saatda bizi izləməyi unutmayın. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.